dağlarda toy edənlər. Bəli, söhbət Şuşanın işğalından gedir. Məhz 1-ci Qarabağ müharibəsi dövründə azərbaycanlılara qarşı qırğınlar törətmək üçün yaradılan, könüllü dəstəsi kimi qələmə verilən, əslində isə xüsusi hazırlanmış terror təşkilatıdır Yerkrapa. Yerkrapa ermənicədən tərcümədə torpağın mühafizəçiləri deməkdir. Lakin kimin torpağını, kimdən mühafizə edənlər? 2-ci Qarabağ müharibəsi Ermənistan üçün sadəcə məğlubiyyət yox, həm də xeyli sayda canlı qüvvə, xüsusilə yüksək rütbəli zabit itkisi ilə nəticələndi. Və rəsmi İrəvan bu boşluğu terrorçularla doldurmağa qərar verdi. Bunu parlamentdə deputat, təşkilatda isə sədr olan Sasun Mikayelyan özü deyir. 2020-ci ilin dekabr ayından könüllü batalyonlarımız bütün sərhəd boyu ərazilərdə əsgərlərlə birgə döyüş növbətçiliyi aparır. Bizim bugünkü vəzifəmiz ordumuza qanad və arx olmaqdır. Təkcə 2023-cü ildə 8000-ə yaxın könüllümüz sərhədlərimizdə döyüş növbəsi çəkib. Azərbaycanla sərhəddə kimliyi bəlli olmayan, oradan-burdan yığma dırnaqarası könüllərin dayanması son təxribatında göstərdiyi kimi geri dönüşü olmayan problemlərə yol açır. Ermənistan hakimiyyəti o və digər şəkildə onlara arxalanır, onlara himayəçilik eləyir və o cümlədən maliyyəsardan himayəçilik eləyir və onlardan istifadə eləyir. Və son təxribat da ondan xəbər verir ki, onların əli ilə təxribat törədərək, süni gərginliyi yaradaraq regionda Ermənistan tərəfi çalışır bu süni gərginliyi Azərbaycanın boynuna atmaq. Bəs terrorçularla mübarizə adı altında yaxın şərqi yerlə yeksan edən qərb İndi binokulu Azərbaycana boylanmaq yerinə niyə gözlərinin önündə postlarda xidmət göstərən terrorçulara tərəf baxmır? Bəlkə arxasında elə özləri dayandıqları üçün. Keçəy təşkilatının rəhbərliyinə. Bu mövzu daha rəngarəngdir. Məsələn, qoruculardan biri Vazgen Sarkisyan. O, 20-ci əsrin əvvəllərində Zəngəzur mahalında azərbaycanlılara qarşı qırğınlar törədən Andranik Ozanyanın nəşinin Ermənistana qaytarılmasında müstəsna rol oynayıb. Azərbaycanlılara qarşı qırğınlar törədib, sonda isə mənim işim yarımçıq qaldı deyən Ozanyan. Bununla da Vazgenin kimdən örnək götürdüyü aydın olur. Komandirlərdən bir digər isə Arkadi Tertadivasyandır, general-mayor rütbəli. Üstəlik, hərbi təhsilini Bakı Ali Ümumqoşun komandirlər məktəbində alıb. Bu isə bizi heç təəccübləndirmir. Çünki nümayəndəsi olduğu millətdə onun kimi Azərbaycan çörəyi yeyib, azərbaycanlılara od vuran, ardınca isə qəhqəhə atanlar çoxdur. Lakin nə dövran o dövrandır, nə də Azərbaycan. Bakı daha heç bir qisası qiyamətə saxlamayacaq. O atəşi açan hansı təşkilat olur olsun cavabı misli ilə verilir və veriləcək də. Fidan Şakirqızı, Leyla Cavab, Zaur Bayramov, Astara Xəbər.